Bugün Prezident İlham Əliyev ve Birinci Hanım Mehriban Əliyeva Sumqayıt Kimya Sənaye Parkında Bakı Tekstil Fabrika Məhdud Məsuliyyətli Cəmiyyət tərəfindən yaradılan tibbi maska istehsalı müəssisəsinin açılışında iştirak ediblər. Müəssisə ilə tanışlıqdan sonra Prezident İlham Əliyev Azərbaycan xalqına müraciət edib. Bakı Tekstil Fabriki Məhdud Məsuliyyətli Cəmiyyət tərəfindən yaradılan tibbi maska istehsalı müəssisəsinin açılışında iştirak etmək üçün Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Sumqayıt Kimya Sənaye Parkına gəldilər. İqtisadiyyat Naziri Mikayıl Cabbarov və Bakı Tekstil Fabriki MMC-nin rəhbəri Səkinə Babayeva dövlətimizin başçısına və Birinci Xanıma müəssisə haqqında məlumat verdilər. Koronavirus pandemiyası ilə əlaqədar tələbatın kəskin artması səbəbindən bütün ölkələrdə tibbi ləvazimat və qoruyucu vasitələrin, o cümlədən maskanın böyük qıtlığı yaşanır. İstehsalçı ölkələr isə tibbi maska ixracını dayandırmaqla yanaşı istehsal avadanlığı və xam malın ixracını da saxlayıblar. Koronavirus pandemiyasının qarşısının alınması ilə bağlı Azərbaycanda həyata keçirilən bütün işlər Prezident İlham Əliyevin daim diqqət mərkəzindədir. Dövlətimizin başçısı əhalinin sağlamlığının təmin olunması məsələsinə xüsusi diqqətlə yanaşır. Prezident İlham Əliyevin tapşırığına əsasən, adiyyatı dövlət qurumları qısa müddətdə tibbi maska istehsal avadanlığının və xam malın Azərbaycana gətirilməsinə nail olub. Bakı Tekstil Fabriki MMC tərəfindən yaradılan tibbi maska istehsalı müəssisəsi Sumqayıt Kimya Sənaye Parkının ərazisində müvafiq yerlə təmin edilib və ona Sənaye Parkının rezidenti statusu verilib. Bu status müəssisəyə sənaye parklarına tədbiq edilən güzəşlərdən faydalanmağa imkan verir. İstehsalçıya İqtisadiyyat Nazirliyinin sahibkarlığın inkişafı fondu vasitəsilə 1,2 milyon manat güzəşli kredit verilib. Müəssisənin yaradılması üçün investisiya xərcləri 3,9 milyon manat təşkil edir. Tibbi maskaların qablaşdırılması üçün xüsusi qutular da yerli istehsaldır. Onlar Balaxanı Sənaye Parkının rezidenti olan müəssisədə hazırlanır. Tibbi maska istehsalı üçün Türkiyədən gətirilmiş müasir avadanlıq qısa müddətdə quraşdırılıb. Müəssisədə 30-dan çox yeni iş yeri yaradılıb. İstehsal prosesi 3 növbəlidir. Tibbi maskaların istehsalı müəssisəsində ISO beynəlxalq standartlarına uyğun xam maldan istifadə olunmaqla birinci mərhələdə gündəlik 120 min tibbi maska istehsal ediləcək. Maskalar qablaşdırıldıqdan sonra xüsusi avadanlıqla əlavə sterilizasiya olunacaq. Yaxın günlərdə daha bir istehsal xətti qurulacaq və ikinci mərhələdə istehsal həcmi 2 dəfə artırılaraq gündəlik istehsal 200-250 min tibbi maskaya çatdırılacaq. Müəssisənin məhsulları ilkin olaraq daxili bazarda tələbat ödəməyə yönəldiləcək. Sonra dövlətimizin başçısına və birinci xanıma Azərbaycanda istehsal olunan tibbi spirt, dezinfeksiya məhsulları və qoruyucu vasitələr barədə məlumat verildi. Onu da deyək ki, spirt məhsulunun qablaşdırılması və daşınması üçün müxtəlif həcmli qablar da yerli istehsaldır. Hazırda 6 şirkət isə dezinfeksiya edici məhlullar istehsal edir. Sonra SIM Azərbaycan layihəsi barədə məlumat verildi. Qeyd edək ki, 2019-2020-ci tədris ilinin əvvəlindən Heydər Əliyev fondunun dəstəyi ilə tədbiqinə başlanılan bu layihənin əsas məqsədi ümumtəhsil məktəblərində müasir İKT avadanlıqlarından istifadə etmək qabiliyyətini genişləndirməkdir. Layihə çərçivəsində koronavirusdan qorunmaq üçün tibbi personalın istifadəsi məqsədi ilə 3D printerlərlə çap olunan üz sipəri maskası və bir çox tibbi cihaz və avadanlıqların müxtəlif detallarının sınaq istehsalına başlanılıb. Hazırda gün ərzində 150 ədəd bu cür maska istehsal olunur. Müəssisə ilə tanışlıqdan sonra Prezident İlham Əliyev Azərbaycan xalqına müraciət etdi. Bugün ölkəmizdə tibbi maska istehsalı başlayır. Bu çox əlamətdar hadisədir, çünki dünyanın bir çox ölkələrində tibbi maska çatışmamazlığı var, o cümlədən Azərbaycanda. Və biz bu sahədə daima idxaldan asılıydıq. Amma indiki şəraiti nəzərə alaraq, qısa müddət ərzində, cəmi 2 həftə ərzində yerli istehsal təşkil edildi. Burada sahibkarların böyük rolu vardır, eyni zamanda Azərbaycan dövləti də öz maliyyə dəstəyini göstərmişdi və beləliklə qısa müddət ərzində yeni müasir istehsalat sahəsi yaradılmışdır. Və bu bizə imkan verəcək ki, özümüzü böyük dərəcədə tibbi maskalarla təmin edək. Bildiyiniz kimi, koronavirusla mübarizədə maskalardan istifadə etmə xüsusi əhəmiyyət daşıyır və indi dünyanın bir çox ölkələrində qeyd etdiyim kimi bu sahədə problemlər yaşanır. Azərbaycanda da qıtlıq yaranmışdır və bəzi hallarda aptiklərdə tibbi maskalar yoxdur. Ona görə bu istehsal bizə imkan verəcək ki, özümüzü təmin edək
Ve koronavirüsle mübarizde başa çatandan sonra, bundan sonra da Azerbaycan artık ithaldan asılı olmayacaktır. Aynı zamanda bugün dezinfeksiya vasitelerinin istehsalı Azerbaycan'da təşkil edilib. Bu da kısa müddet ərzində ərsiyə gelmiş bir məsələdir. Ama burada üstünlüğümüz ondan ibarət idi ki, ölkəmizdə bir neçə spirt zavodu var. Və bu spirt zavodlarında dezinfeksiya vasitələri istehsal edilməyə başlamışdır və artıq satışa verilir. Beləliklə, mübarizəni daha da səmərəli şəkildə aparmaq üçün dəfələrlə qeyd olunub ki, vətəndaşlar daha da məsuliyyətli olmalıdırlar və öz şəxsi gigiyenasına fikir verməlidirlər. Ancaq bunu təmin etmək üçün vasitələr olmalıdır. Və bugün bu vasitələr artıq bazara təqdim edilir. Tibbi maskalar və dezinfeksiya vasitələri. İndi əsas məsələlərdən biri də odur ki, apteklərdə və digər ticarət yerlərində süni qiymət artımı olmasın. Çünki maska qıtlığı artıq süni qiymət artımına da gətirib çıxarmışdır və bəzi hallarda maskaları altdan satırdılar. Bu hallara yol vermək qətiyyən olmaz və müvafiq dövlət qurumları çox ciddi nəzarət mexanizmi tətbiq etməlidir. Və əgər süni qiymət artımı olarsa, bu işdə əli olan şəxslər ciddi cəzalandırılacaq. Çünki indiki şəraitdə, pandemiya şəraitində belə addımlar xəyanət kimi qəbul ediləcəkdir. Tibbi maska və dezinfeksiya vasitələrinin istehsalı bir də onu göstərir ki, Azərbaycanda yaranmış infrastruktur imkan verir ki, qısa müddət ərzində biz lazım olan istehsalat sahələrinin yaradılmasında uğur qazana bilək. Və təsadüfi deyil ki, bu sənaye istehsalı Sumqayıtda yerləşən Kimya Sənaye Parkının ərazisində təşkil edilibdir. Mənim təşəbbüsümlə bu park yaradılıb və artıq burada bir çox müəssisələr fəaliyyət göstərir və bu müəssisələr bizim qeyri neft iqtisadiyyatımıza da böyük töhfə verir. Eyni zamanda mövcud olan kadr potensialı, sahibkarlar sinifinin inkişafı, eyni zamanda dövlət və özəl sektor tərəfdaşlığı, daima dövlət tərəfindən özəl sektora göstərilən dəstək, həm siyasi dəstək, həm maddi dəstək, güzəşli kreditlərin verilməsi, bütün bu amillər bax, yeni vəziyyətə gətirib çıxardı ki, qısa müddət ərzində operativ şəkildə biz vətəndaşlara lazım olan vasitələri istehsal edək və bazara təqdim edək. Və onu bir daha da mən qeyd etmək istəyirəm, hətta inkişaf etmiş ölkələrdə maska qıtlığı bugün var. Bizdə alınmış yeni avadanlıq və bu avadanlığın ikinci xəttinin də gətirilməsi nəzərdə tutulur. İmkan verir ki, avtomatlaşdırılmış rejimdə, böyük həcmdə, böyük sayda maskalar istehsal olunsun. Ona görə bugünkü tədbir xüsusi əhmiyyət daşıyır. Mən son illər ərzində yüzlərlə, bəlkə də mindən çox sənaye müəssisəsinin açılışında iştirak eləmişəm. Ancaq bu istehsalat sahəsi xüsusi əhmiyyət daşıyır. Çünki bugün Azərbaycanda istehsal olunan tibbi maskalar və dezinfeksiya vasitələri insanlarımızı qoruyacaq. Bizim də əsas məqsədimiz ondan ibarətdir ki, insanlar bu xəstəliyə yoluxmasın, İnsanların sağlamlığı təmin edilsin və buna nail olmaq üçün bütün tədbirlər görülür. Qabaqlayıcı tədbirlərin görülməsi nəticəsində Azərbaycanda hal-hazırda koronavirus xəstəliyin yayılması geniş vüsət aldı. Dünyanın inkişaf etmiş ölkələrində yüzlərlə insan gündə vəfat edir. Və heç bir ölkənin səhiyyə sistemi artan xəstələrin müalicəsini tam təşkil edə bilmir. Və bu bizim üçün də bir dərs olmalıdır. Ona görə Azərbaycanda qabaqlayıcı tədbirlərin görülməsi və vəziyyətə uyğun şəkildə bu addımların atılması
bir məqsədi güdürdü ki, insanların həyatını biz qoruyaq, insanların sağlamlığını qoruyaq və bu xəstəliyin Azərbaycanda geniş müsait almasına imkan verməyir. Və bu günə qədər görülmüş bütün tədbirlər öz səmərəsini verdi. Bircə onu demək kifayətdir ki, Azərbaycanda bu günə qədər 45 min test keçirilib. Və indi müxtəlif internet resurslarında bütün ölkələrdə həm xəstələrin sayı, həm ölüm hallarının sayı, eyni zamanda keçirilmiş testlərin sayı göstərilir və hər bir insan o saytlara girib baxa bilər ki, Azərbaycan dünyada aparıcı ölkələrdəndir ki, bu qədər test keçirir. Və bu bizə imkan verdi ki, biz xəstəliyi müəyyən edək, xəstə insanlara operativ tibbi xidmət göstərək və eyni zamanda özümüzü böyük bəladan qoruya bilək. Bugünə qədər biz buna müvəffəq olmuşuq. Eyni zamanda operativ tədbirlərin görülməsi və vəziyyətə uyğun addımlarımızın atılması öz səmərəsini göstərmişdir. Aprelin 5-dən qüvvəyə minmiş yeni karantin qaydalarının bir məqsədi var ki, bu xəstəlik Azərbaycanda geniş yayılmasın. Və aprelin 5-nə qədər vaxtaşırı qəbul edilmiş qərarlar və yeni qaydalar bu məqsədi daşıyır. Və dəfələrlə mən bildirmişəm ki, biz həm milli birlik nümayiş etdirmişik, həm həmrəylik nümayiş etdirmişik və biz məsuliyyət də nümayiş etdirməliyik. Amma indiki şəraitdə, aprelin 5-dən sonra qüvvəyə minmiş qaydaları nəzərə alaraq vətəndaşlar nizam-intizam nümayiş etdirməlidirlər. Çünki bu qaydaları pozanlara qarşı ciddi tədbirlər nəzərdə tutulur və bu tədbirlər artıq təsbit edilibdir. Əminəm ki, vətəndaşlar bu qaydalara tam əməl edəcəklər və beləliklə xəstəlik geniş vüsət almayacaq və biz bu vəziyyətdən az itkilərlə çıxa biləcəyik. Eyni zamanda onu da bildirməliyəm ki, hal-hazırda 20-dən çox xəstəxanada koronavirus xəstələri müalicə alır. Bu xəstəxanaların arasında bizim ən müasir xəstəxanamız yeni klinikada var. Bu klinika bu yaxınlarda, martın sonunda açılmışdır. Orada 575 çarpayı nəzərdə tutulur və nəzərə alsaq ki, klinika vaxtından əvvəl istifadə verildi. Orada xəstələri qəbul etmə imkanları tədricən artacaq. İlkin mərhələdə 100. Xəstə ondan sonra 300 və ondan sonra tam fəaliyyətə başlayacaqdır. Eyni zamanda bu il mənim iştirakimlə martın əvvəlində bölgələrdə açılmış xəstəxanalar da koronavirus xəstələrinin ixtiyarına verildi. Qazax, Göranboy və Şəmkir şəhərlərində yerləşən ən müasir xəstəxanalar koronavirus xəstələrinin müalicəsi ilə məşğuldur və bu üç xəstəxanada çarpayların sayı hardasa 500 ətrafındadır. Beləliklə, cəmi bir ay ərzində mindən çox çarpaylı ən müasir standartlara cavab verən tibbi müəssisələr istifadə verildi və orada koronavirus xəstələri müalicə alır. Onu da bildirməliyəm ki, Azərbaycan dövlətinin və sahibkarların operativ fəaliyyətini nəzərə alaraq bildirməliyəm ki, yaxın zamanlarda Bakıda və bir neçə bölgədə müasir xəstəxanaların yaranması nəzərdə tutulur. Bu xəstəxanalar yeni texnologiyalar əsasında inşa ediləcəkdir. Bu texnologiyalar imkan verir ki, qısa müddət ərzində bəlkə də 3 həftə, 1 ay ərzində xəstəxana tamamilə yenidən qurulsun. Bu yığma texnologiyalar prinsip əsasında qurulacaq və bütün lazımı avadanlıqla təchiz edilsin. Hər bir xəstəxananın çarpayı sayı 200-dür və belə xəstəxanaların ölkəmizdə qısa müddətdə qurulması əlbəttə ki, bu mübarizədə bizə əlavə imkan verəcəkdir. Mübarizədə əsas
məsələlərdən biri vaxt məsələsidir. Nə qədər ki biz vaxtı daralsa, nə qədər ki az vaxt çərçivəsində işləri görsək, o qədər biz xəstəliyə qarşı mübarizədə uğur qazana bilərik. Ona görə vaxt amili və əlbəttə ki həkimlərin peşəkarlığı, bizim imkanlarımız bütün bu amillərin vəhdəti bu gün imkan verir ki Azərbaycan hələ də az itkilərlə bu vəziyyətdən çıxır. Ancaq əlbəttə ki işlərin gələcək inkişafı göstərəcək bizim gələcək addımlarımız nədən ibarət olacaq. Hər halda ayın 20-sinə qədər bu ciddi karantin rejimi qüvvədə qalacaq. Ondan sonra da addımlarımızı yaranacaq vəziyyətə uyğun şəkildə biz atacağıq. Onu da bildirməliyəm ki, xaricdə yaşayan və xaricdə olan Azərbaycan vətəndaşlarının Azərbaycana gətirilməsi istiqamətində operativ addımlar nəticəsində böyük nailiyyətlər əldə edilib. Bu günə qədər 15 minə yaxın Azərbaycan vətəndaşı xarici ölkələrdən təxliyə edilib və onların böyük əksəriyyəti karantinə yerləşdirilib və hal-hazırda karantində qalan vətəndaşların sayı 4500-dür. Və karantin üçün ən məqbul yerlər müəyyən edilib. Ən çox karantin rejimində olan insanların məkanı atletlər kəndidir. Orada hal-hazırda haradasa 1300 insan yerləşdirilib. Eyni zamanda 4-5 ulduzlu otellərdə, Bakı şəhərində və bölgələrdə, istirahət zonalarında, bəzi dövlət qurumlarına aid olan istirahət mərkəzlərində karantində olan vətəndaşlar yerləşdirilir. Onlara gündəlik yemək verilir. Onlar tibbi müayinədən keçirlər və onların mütləq əksəriyyəti onlar üçün yaranmış vəziyyətdən çox razıdırlar və dövlətə və həkimlərə öz minnətdarlığını bildirirlər. Bir sözlə, Azərbaycan dövləti bu ciddi vəziyyətlə üzləşərək yenə də öz gücünü göstərdi. Onu göstərdi ki, bizim əsas vəzifəmiz xalqımızı, dövlətimizi qorumaqdır. Və buna nail olmaq üçün istənilən addımların atılması mümkündür və biz bunu edirik. Və operativ tədbirlər nəticəsində imkan vermədik ki, ölkədə bu bəla geniş vüsət alsın. Ancaq gələcək bizim uğurumuz bundan sonra böyük dərəcədə insanların hərəkətlərindən asılı olacaq. Dövlət nə mümkünsə onu edir. Və bugün sərtləşdirilmiş məhdudlaşdırıcı tədbirlər qüvvədədir. Və insanlar məsuliyyətli olmalıdırlar. Özlərini qorumalıdırlar, öz yaxınlarını qorumalıdırlar. Öz ailə üzvlərini qorumalıdırlar. Və necə ki biz birlik, həmrəlik göstəririk, biz eyni tərzdə məsuliyyət və nizam, intizam göstərməliyik. Onu da bildirməliyəm ki, koronavirus xəstəliyi dünya iqtisadiyyatına böyük problem yarattı. Bunu artıq dünyanın aparıcı maliyyə qurumlarının rəhbərləri qeyd edir. O cümlədən Beynəlxalq Valyuta Fondu artıq qeyd edib ki, koronavirusdan yaranacaq böhran 2008-2009-cu illərin böhranından daha ağır olacaq. Azərbaycana gəldikdə üstəgəl neftin qiyməti demək olar ki, 2 dəfədən çox düşmüşdür. Ancaq buna baxmayaraq, nəzərə alsaq ki, koronavirus xəstəliyi bir çox iqtisadi və xidmət sahələrinə mənfi təsir göstərib, o sahələrdə çalışan insanların problemləri nəzərə alınıbdır. Və mənim göstərişimlə yaradılmış 4 işçi qrupu öz işini demək olar ki, böyük dərəcədə yekunlaşdırıb, mənə məruzə edilib və göstəriş əsasında Nazirlər Kabineti artıq tədbirlər planını təsdiq edibdir.
ve ilkin mərhələdə nəzərdə tutulurdu ki, hardasa bu məqsədlər üçün 1 milyard manat vəsait ayrılsın. Ancaq sonra əlavə hesablamalar göstərdi ki, bu kifayət etməyəcək və ən azı 2,5 milyard manat ayrılacaq ki, Azərbaycanda həm iqtisadi sabitlik təmin edilsin, məşğulluqla bağlı problemlər öz həllini tapsın və bizim makroiqtisadi və maliyyə vəziyyətimiz sabit olsun. Koronavirusun ən çox təsir etdiyi sahələrdə və eyni zamanda fərdi sahibkarlıqla məşğul olan insanları əgər biz nəzərə alsaq, 600 min insan bu vəziyyətdən daha çox əziyyət çəkir, çünki orada iş yerləri bağlanır. Və sahibkarlara mənim çağırışım, bir mənalı tələbim artıq hər kəsə bəllidir ki, bu dövrdə heç bir ixtisara getmək olmaz, ancaq biz sahibkarlara da imkan yaratmalıyıq. Çünki onlar da əziyyət çəkməsinlər və 600 min işçini, o cümlədən fərdi sahibkarı, Azərbaycan öz dövlət hesabına maliyyələşdirəcək və onların əmək haqlarının əhəmiyyətli hissəsini dövlət öz üzərinə götürüb və artıq bu ödəmələr başlayır. O cümlədən tələbələrin problemləri, o cümlədən işsizlərə verilən müavinətin deməli həcmi, bütün bunlar nəzərə alınır və hələ 2,5 milyard manat bu məqsədlər üçün nəzərdə tutulur. Və bu çox böyük rəqəmdir və bir də demək istəyirəm ki, bizim nevgərilərimiz azalıb, ancaq insanların sağlamlığı, təhlükəsizliyi, rahatlığı və rifahı bizim üçün hər şeydən üstündür. Bir də biz bunu nümayiş etdiririk və bir də bütün Azərbaycan vətəndaşlarına çağırış edib demək istəyirəm ki, məsuliyyətli olun və nizam-intizamı pozmayın, qaydaları pozmayın. Özünüzü qoruyun, uşaqlarınızı qoruyun, yaxınlarınızı qoruyun ki, biz az itkilərlə bu ağır vəziyyətdən çıxa bilək. Biz birlikdə güclüyük. Sağ olun. Azərbaycanda tibbi maska istehsalına başlanılması bir çox mühüm məqamları özündə ehtiva edir. İlk növbədə bu addım Prezident İlham Əliyevin əhalinin sağlamlığının qorunması məsələsinə nə dərəcədə diqqətlə və həssas yanaşmasını göstərir və sübut edir ki, dövlət tərəfindən Azərbaycanda bu istiqamətdə konkret və ardıcıl tədbirlər görülür. Bundan başqa bu müəssisənin fəaliyyətə başlaması Azərbaycanda qeyri-neft sektorunun inkişafının göstəricisi olmaqla yanaşı, eyni zamanda idxaldan asılılığı azaltmaq, daxili tələbatı ödəmək məqsədi ilə yerli istehsalı genişləndirmə istiqamətində son illərdə həyata keçirilən işlərin ardıcıl xarakter aldığını nümayiş etdirir.